Salam, Real TV'də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, biz Azərbaycanın ən erkən tarixi dövrlərindən başlayaraq bir xronologiyanı izləyirik. Amma bugün bir daha xronologiyanı dəyişməli olacağıq, istisna olaraq. Bildiyiniz kimi, 20 yanvar Azərbaycanın qürur tarixi günündə günü ərəfəsində verilişimiz efirə gedir və heç şübhəsiz ki, bu tarixi bir daha sizinlə vərəqləmək zəruri bir məqsədimizdir. Yaqub müəllim, 20 yanvara aparan yol hardan başlandı? Bu, köhmətdə olan Sovet İmperiyasının ən qanlı cinayətlərindən biridir. Mən 20 yanvara bir tarixçi olaraq Çar Rusiyasının və komünist diktaturasının, Sovet Bolşevik rejiminin Azərbaycan xalqına qarşı illərlə həyata keçirdiyi soyqırımları siyasətinin, deportasiyalar siyasətinin, repressiyalar siyasətinin, kütləvi qırğınlar siyasətinin bir davamı kimi baxıram. Həqiqətən də bu siyasətin davamı idi. Yəni, 20 yanvar bu siyasətin yeni şəraitdə davamıdır. Yəni, bu baxımdan bu silsilədə yanaşılmalıdır 20 yanvarın tarixinə. İkinci burada nəzərə çarpan cəhət ondan ibarətdir ki, 20 yanvar əslində böyük bir dövlətin, xalqlar həbsxanası olan bir dövlətin konstitusiya cinayətidir. Dövlət öz ölkəsinin konstitusiyasına tabi olmalıdır və ölkənin konstitusiyası isə bütün vətəndaşların təhlükəsizliyini təmin edir. Sovet dövləti isə, Sovet rejimi isə öz konstitusiyasını pozaraq, əli yalın əhalinin üzərinə ən müasir qoşunları, iri qoşun kontingentini, ən müasir silahları yeritdi. 20 yanvar Azərbaycan xalqının xalq hərəkatıdır. Xalq hərəkatı kimi başlamışdı. Nə üçün xalq hərəkatı kimi başlamışdı? Xalq artıq bunların hamısını görürdü. Görürdü ki, onun torpağının bir parçası əlindən gedir, Qarabağ əlindən gedir. Yəni, xalq öz tarixini yaxşı bilir. Xalq bilir ki, bir zamanlar İrəvan elləri götürüldü, əldən alındı. Göyüşə Mahal əldən aldı, Vedi Basar əldən getdi, Qərbi Zəngəzur əldən getdi. Gedə-gedə bu Sovet İmperiyasının tarixində vaxtilə biz 9000 kvadrat kilometr ermənilərə yer vermişdik və orada dövlətlərini yaratdılar İrəvan və ətrafında. Amma genişlənər-genişlənər bunu Azərbaycan xalqı izləyib və xalq başına gələnləri bilir. Bu dəfə isə növbə çatdı ki, Qarabağı tamamilə Azərbaycanın ayırmaq. Xalq bunu bildiyi üçün ayağa durdu. Xalqın günahı nədir? Xalq öz torpağının getməsinə qarşıdır. Xalq başa düşdü ki, mərkəzdən ermənipərəst siyasət yeridilir. Mərkəzin yeritdiyi siyasətin mahiyyəti odur ki, Azərbaycan torpağı onun əlindən alınsın. Buna görə də xalq torpağını müdafiə eləməkdən ötürü dinç hərəkətə qalxdı. Meydanlara axışdı xalq. Yəni, bu vəziyyətdə xalqa divan tutulmazdı. Amma hərəkətin gedişində xalqımız, hərəkətin rəhbərləri çox aydın hiss elədilər ki, Moskva rejimi, Qarbaşov rejimi bu Azərbaycan torpağını təzdən Qarabağ alıb ermənilərə verməmiş, əl çəkməyəcək. Ona görə də bu müəyyən mərhələdən sonra azadlıq hərəkətinə çevrildi və meydanda bizim üçrəngli bayrağımız qalxdı. Ona görə də müəyyən mərhələdən sonra bu milli azadlıq hərəkətinə çevrildi. Burada əsas məsələ bundan ibarətdir ki, Azərbaycan xalqı meydanlarda, meydan hərəkətində anti-Azərbaycan və ermənipərəst siyasətə qarşı çıxış elədi. Moskvanın bu siyasətinə qarşı çıxış elədi. Yəni, bu siyasəti artıq Azərbaycan xalqı bilirdi, görürdü. Çünki Moskvada siyasi büronun üzvü, SSR Nazirlər Şurası sədrinin birinci müavini, Azərbaycanın Baxtiyar Vahabzadənin dediyi ki, Moskvadakı bir qalası, onu Heydər Əliyevi mərkəzi hakimiyyətdən kənarlaşdırdılar. Bunların hamısı bu qırığına gələn torpaqlarımızın verilməsinə gedən yol idi. Bunu millət, xalq yaxşı başa düşürdü. Ona görə də bu hərəkət eyni zamanda Moskvanın mərkəzin anti-Azərbaycan və ermənipərəst siyasətinə qarşı olan hərəkətdir. Bu məsələlərin hamısı açılmalıdır. Tarixi sənədlərin çoxu Azərbaycandan aparıldı. Yəni, bunun cinayət olduğunu sənədlərdən sübut eləməkdən ötürü əlimizdəki faktların hamısı aparıldı Moskvaya. Sumqayıt hadisələrində də belə oldu. Ona görə də gələcək tarix fakt əsasında da bunu sübut eləyəcək. Yəni, tarixi sənədlər əsasında. Amma fakt əsasında bu sübuta yetir. Əvvəla, 20 yanvar qırğını ərəfəsində Azərbaycanın, Bakının xəstəxanalarında bir boşaldılma əməliyyatı getdi. Boş çarpayılar yaradıldı. Yəni, hazırlıq işləri ki, bu çarpayılar qırğın nəticəsində xəstələrlə dolacaq. Buna xüsus hazırlıq işləri aparıldı. Bunu biz deməli, mən universitetdə dekandım
Allah rəhmət eləsin, ondan biz ciddi iş yapardıq. Hüquq fakültəsinin dekanı vardı, Məmməd Xələfov. Və xüsus sənət hazırladıq. Ona görə də bu qırğının gedişini biz araşdırdıq. Araşdırma nəticəsində məlum olan məsələlərdən birisi ondan ibarət ki, bu qırğının gedişində ən müasir silahlardan istifadə edildi. Ağırlıq mərkəzi dəyişdirilən güllələrdən ilk dəfə burada istifadə edildi. O qırğının qurbanı olan bizim şəhidlərimizin bədəninə o güllənin girdiyi yer bir balaca nöqtə kimi görünür. Amma bədənin içində gəzə-gəzə bir baca açıb çıxır. Bu dəhşətdir. Bu əli yalın xalqa qarşı bu qırğının gedişində bu çox aydın göründü. İkincisi erməni amili. Mən istərdim bunu bir qədər də bəhtən deyim. Çünki bu işin hazırlanmasında erməni faktoru xüsusi rol oynamışdır. Mən bu işin üzərində indi dayanmaq istəyirəm. Əvvəla bura qırğının başlanması ərəfəsində Şimali Qafqazda, Stavropolda, Krasnodarda bu yerlərdə hardakı ermənilər toplu halda yaşayırlar, orada xüsusi əskər toplanması, zabit toplanmasına başlandı. Və radio dalğalarında biz eşidirdik, erməni qadınları yalvarıb qışqırırdılar ki, bizim uşaqlarımızı qırğın aparırsınız. Bura yeridilən qoşunlar necə 28 apreldə yeridiləndə burada Azərbaycana çapıb talayanda aprel işğalı zamanı erməni qüvvələri mühüm rol oynayırdı. Bu dəfə də bu Bakıya xüsusi rezervistlər, ermənilər, erməni zabitləri yedildi və o gecə Azərbaycanda burada törədilən qırğını səfərbərliyə alınan, ehtiyatlı olan erməni zabit və əskərləri törətdilər. Və onlar səhərə yaxın, yəni bu siyasətin çirkinliyini biz 26-larla əlaqədar da görmüşük, soyqırımları dövründə də görmüşük və sonrakı bütün hadisələrin hamısında. Burada da rejim, komünist diktaturası burada da o çirkin əməllərindən əl çəkmədi. Onları yeritdi bura və burada qırğının dəhşətini təminlədilər. Dəhşətli qırğın törədildi. Amma səhərə yaxın onlar hamısı buradan götürüldü və Orta Asiyadan, başqa yerlərdən Türk, Türkmən, Özbək folkları bura gətirildi ki, xalq ayağa durub, qarşı durma yaransa, Türk-Türkü qırsın. Bax, budur məsələ. Mən məsələn o hərəkatın iştirakçı olaraq, şahidi olaraq fəal iştirak elədiyim üçün bu məsələləri çox dərindən hiss elədim. Məsələn, mən 7-ci mikroyöndə yaşayırdım. Gecə bizim uşaqlarımızı bütün meydanlardan yığılıb ki, qırılmasın. Artıq aydın indi gecə bizi qıracaqlar. Biri işləyəndə məhliyə daxilində bizim 2-ci mərtəbədə 2 erməni uşağı tankist kursantlıq oxuyurdu. Çatanda gördüm, biri tankın üstündə işığı projektoru salıb, o bloka zilləyib, tankın lüləsini, o birisi də bu bir bloka zilləyib. İçəridə buradakı bütün erməni kursantlar, xidmət elinlərin hamısı səfərbərliyə alınmışdı. Yəni təkcə Stavropoldan, oradan gətirilənlər yox, içəridə də bunlar səfərbərliyə alınmışdı. Mən burada xüsusi qeyd eləmək istəyirəm Qarbaşovla bağlı. Bu qırğının baş canısı Qarbaşovdur və bununla əlaqədar olaraq tarixçi olaraq da maraqlandım bunun həyat fəaliyyəti ilə. Və görkəmli alman alimi Johann Rau adında bu işləri bilən, deməli Rusiya almanlarındandır, Almanya'da yaşayırdı, bu yaxınlarda rəhmətə getdi və o bizim fəxri doktorumuzdur. Dəfələrlə burada onun məruzələri oldu və ondan xahiş elədim ki, bildiklərini bir sənədə çevir. Və sənədə çevirdi, mən bura jurnal gətirmişəm, Savremennaya Nauchnaya Mysl. Və burada Qeydər Əliyev, İt dırnaq arasında Perestroika Qarbaşova bir də məqalə yazdı və o məqalədə arxiv materiallarından geniş istifadə elədi. Mən bura onu gətirmişəm. Deməli, Qarbaşov hələ Stavropolda olanda erməni həyatəsində idi və Qarbaşovun hakimiyyətə gəlməsi bir sovet dövrünün partiya xadimi kimi karyerası ahəngdar yolla getməyib. Dələduzluq yoluna, müxtəlif maxinasiyalarla deməli, hakimiyyət zirvəsinə dırmaşıb. Bunu arxiv sənədlərindən, maraqlı arxiv sənədləri verib, bunu Krasnodarda fəaliyyət göstərində sənədlər var burada. Bu özünə ad qazanmışdı. Əvvələ erməni əhatəsində idi. Bunun əhatəsi onu bəsləyənlər ermənilərdi. İkincisi də ki, Moskvadan bura yoxlanışa gələnlər filan, onları xüsusi qarşılayıdı və 2 ləqəb qazanmışdı. Burada da yazılıb, Mişa Kaşelyok, yəni pul kisəsi Mişa, Mişa Şaşlışlıq. O gələnlərə də xüsusi kebab pişirib qonaqlıq eləmək və cibinə konvert qoymaq. Bu, bunun peşəsi də orada erməni əhatəsində. Və beləliklə, mən düşünürəm ki, Qarbaşovda Qarabağı bizdən alıb ermənilərə
vermək xətti hələ onun Krasnodarda işlədiyi dövrdən başlamışdı. Moskvaya gedəndən sonra onun əhatəsi yenə də ermənilərdən ibarət oldu. Ən yaxın köməkçisi onun məsləhətçisi Ağambekyandır. Və beləliklə bu prosesdə erməni amilinin iştirakı, fəal iştirakını Qarbaşov təminlədi. Və bütün hərəkətin gedişində də, bu qırğınların gedişində də bu nəzərə çarptı. Və hamının yadındadır ki, birinci zərbə Heydər Əliyevə vuruldu. Heydər Əliyevə vuruldu, çünki Heydər Əliyev siyasi büroda olanda, hakimiyyətdə olanda Moskvada buna yol verməzdi. Çünki Heydər Əliyev Azərbaycanda olanda 82-ci ilə qədər. Qarabağın Azərbaycana bağlanması işinə erməni separatçılığının gələcəyini demək olar ki, ayaq altda salıb tapdalayırdı. Şuşanın təmir olması işinə, Şuşanın Azərbaycan şəhəri kimi bütün oradakı məqbərlərin, Vaqifin məqbərəsi, ailəsini, bax bizim kitab yazmışıq, Şuşa Pənhabad, iri monografiyamız var. Ora Heydər Əliyev gedəndə də o mühitə ailəsi ilə gedirdi. Prezidentimiz İlham Əliyev də o zaman özü ilə götürüb apardı. Yəni, elə bir mühit yaradırdı ki, ora Azərbaycan amili həmişə güclü olsun. Xankəndə dəmir yolu çəkdirdi. Bunların hamısının mənası nədən ibarət idi? Böyük siyasətçi daha Heydər Əliyev bunun gələcəyini görürdü. Və Moskvada da o hakimiyyətdə olmuşkən bu işləri belə törətmək olmazdı. Ona görə hakimiyyətdən onu uzaqlaşdırdılar. Uzaqlaşdırdılar və üstündən bir neçə gün keçəndən sonra Ağambekyan muştuluq elədi Parisdə. Bəyanat verdi ki, Qarabağ bu yaxınlarda, Dağlıq Qarabağ alınıb Ermənistana veriləcək. Və bu baxımdan da burada erməni amili, ermənilərin bütün mərhələlərdə bu işə cəlb olunması araşdırılmalıdır. Araşdırılmalıdır ona görə ki, Kamran, biz sizlə verilişlərdən birində dedik, xilafətin buranı alması ərəfəsində erməni katolikosunun nümayəndələri xilafət sarayındadır. Və buradakı mənafiyyini təminləməkdən ötürü xilafətə quyruq buluyur, sizə kömək eləyəcək, buradakı Alban kilsəsini ləğv eləyin, o kilsəni bizim tabiçiliyimizə verin. Yəni, bu yolu həmişə gediblər. Osmanlı dövləti, Bizans imperiyasına qarşı Osmanlı dövlətinin qılığına girdilər. Orada andraniklər zat hətta paşa rütbəsi aldılar. Biraz keçəndən sonra Qaraqoyunluların qılığına girdilər, bizim dövlətimizin. Və Qaraqoyunlu Cahanşah Katolikosluğu mərkəzinə razılıq verdi, gətirdi. 1441-ci ildə köçür bura. Yəni, tarixdə həmişə dəyişlik məqamlarında ermənilər fəallaşır və məqsədlərinə nail olurlar. Bax, mən Bakı Komunasını xüsusi qeyd eləmək istəyirəm. Bu Bakı komissarları cəllatlar. Bu cəllatlar burada möhkəmlənmək ərəfəsində yenə də ermənilər ondan istifadə edilədilər, Şaumiyanı itilədilər, saldılar. Daşnak Partiyasının Bakı Komitəsinin üzvü, sən deməzsən, bu komünizm uğrunda mübariz imiş. Yəni, Leninə yaxınlaşdırdılar və bu dəyişiklik məqamında bizdən yenə də ərazi qoparsınlar. Bax, bu dəfə də SSR-nin süqutunu ermənilər çox yaxşı hiss elədilər ki, yaxınlaşır. Belə bir məqamda artıq yenə də istifadə edib Azərbaycanın ərazini qopartmaq. Bax, bu məsələlər mənim fikrimcə, lazımca araşdırılmalıdır. Amma, Kamran, mən istərdim ki, biz tarixdən ibrət dərsi almayanda həmişə tarixi faciələr təkrar olunur. Mən bir şeyi bu məqamda qeyd etmək istəyirəm, Yaqub müəllim. Deməli, əgər Azərbaycan xalqı 20 yanvara qədər SSR-nin hüdudları çərçivəsində öz suverenliyini qoruyub saxlamaq istəyirdisə, artıq 20 yanvardan sonra bu birbaşa müstəqilləşmə meyillərinə gəlib çıxdı. Yəni, müstəqilləşmə çağırışlarına gəlib çıxdı və tarix mənə elə gəlir ki, təkrar olur. Çünki 18-ci ilin mart qırğınına qədər də biz Rusiya çərçivəsində bir federasiya olmaq istəyirdiksə, mart qırğından sonra bu gəldi çıxdı artıq müstəqilləşmə belə çağırışlarına. Xalq Cümhuriyyəti qurumdur. Mən bütün bunları istədim xilafətdən üzü bəri gətirim. Bax, bu ermənilər hətta Denikin Şimali Qafqazda möhkəmlərində gedib Denikin də çadırına, qərargahına girmişlər ki, Azərbaycan alınanda ermənilər ona xidmət göstəriləcək. Burada böyük Ermənistan yaradılsın. Yəni, ərazi bizim torpaqlarımızı qopardıb əlimizdən alsınlar. Ona görə də sən məsələni çox doğru qoyursan ki, o 18-ci ildə o hasilənin kütləvi qırğınlar filan gəldi bizim Azərbaycan Xalq Cümhuriyyəti. Onun nəşə, xalq sözünü dedi. Xalq sözünü dedi, amma o zaman da ermənilər bundan istifadə elədilər 26-larda. Sonra, üstündən 2 il keçəndən sonra Sovet rejimi 28 aprel işğalında bütün beynəlxalq hüquq normalarını pozub, bir gündə bizim Xalq Cümhuriyyətini tanımayan Sovet rejimi buranı işğal eləyəndə,
Təzdən yenə də erməni faktoru ortaya girdi və o işğalçıların içərisində çox böyük qüvvəydi. Yenə də burada fəallaşdılar. Bax, bu da Sovet imperiyasının çökmə nəfəsində yenə də həmən tarix təkrar olunurdu. Həm o tərəfdən təkrar olundu. Təkrar olundu, yəni ermənilər bundan istifadə edədilər. Qarabağda təzdən 18-də olduğu kimi, təzdən burada separatçılıq baş qaldırdı. Amma eyni zamanda Azərbaycan xalqı da müstəqillik uğrunda mübarizəyə qalxdı. Yəni bu paralel gedir bunların hamısı. Ona görə də bu tarixdən ibrət dərsi alınmalıdır. Nəhayət ibrət dərsi alınmalıdır ki, həmişə bu cür məqamlarda Azərbaycan xalqına zərbə vurulur. Tələb olunan nədir? Xalqın birliyi. Xalq bunları duyur, ayağa qalxır. Çatışmaya cəhətimiz nədir? Bax, bu baxımdan da biz 20 yanvara qiymət verməliyik. 20 yanvarda tarixin ən böyük ibrət dərsi bizim üçün odur ki, 20 yanvar hadisələri baş verəndə burada Azərbaycanda, Azərbaycan idarəçiliyində lider yox idi. Yəni xalqa başçılıq eləyərək onu düzgün istiqamətə aparacaq lider yox idi. Lider Moskvada idi. Onu oradan uzaqlaşdırmışdılar. Artıq o ağır bədən geniş infarkt keçirmişdi və 20 yanvar baş verəndə lider, mən bunu xüsusi qeyd eləmək istəyirəm. 20 yanvar baş verən yanvarın 21-də xəstə vəziyyətdə ailəsini də təhlükədə qoyaraq oğlunu da götürüb bizim Moskvadakı nümayəndəliyə gəldi Heydər Əliyev. Yanvarın 21-də Yanvarın 21-də gəldi və buradan da mən onu bildirmək istəyirəm ki, çoxları Qurtuluş Hərəkatını Heydər Əliyevin Naxçıvandakı fəaliyyətindən başlayırlar. Mənim fikrimcə, tədqiqatlarım da var, bizim Qurtuluş Hərəkatımıza Heydər Əliyev Moskvada başladı. O müstəmləkəçiliyin mərkəzində başladı, Kremlin qulağının dibində başladı. Hakimiyyətdən uzaqlaşdırılmış, təqib olunan xəstə halı ilə gəldi nümayəndəliyə və orada Moskva Kreml rejimini kəskin tənqid etdi. O tənqidin içində elə yerlər var ki, onlar gələcək nəsillər onu araşdırmalıdır. O, birinci növbədə bunun demokratiyaya, insan haqlarına, azadlığa zid hərəkət olduğunu qabartdı. Bunu müdaxilə adlandırdı, Moskvanı cinayətə adlandırdı və eyni zamanda yerli liderləri günahlandırdı. Yəni, burada təhlil var və beləliklə, Moskvada, mən bunu həmişə müqayisə eləməyi çox sevirəm, istəyirəm, burada da müqayisə eləyim. Bütün dünya xalqlarının bu cür ağır məqamlarında, millətin taleyi həll olunanda, o istiqlal hərəkəti, qurtuluş hərəkəti o ölkələrin içində başlayıb. Məsələn, Böyük Atatürk Samsunda çıxdı ortalığa və başladı istiqlal hərəkətinə, qurtuluş savaşına. Cəvahirlər Nehru harada başladı öz ölkəsində, hamısı. Amma Heydər Əliyev isə müstəmləkəçi dövlətin paytaxtında başladı. Paytaxtında başladı, özdə təqib olunduğu vəziyyətdə, sağlamlığını itirdiyi bir vəziyyətdə orada dünyaya bildirdi. Bizim üçün mənalı idi onun, böyük mənası var. Çünki bütün dünyaya yaymışlar ki, güya biz ermənilərə hücum eləmişik. Güya Qarabağ ermənilərin ərazisidir, biz hücum eləyib əllərini. Tamam, əksinə dünya informasiya da bizim əleyhimizə idi. Amma Heydər Əliyev orada bildirdi və eyni zamanda bildirdi ki, mən nə qədər sağam, Azərbaycanı taftalaya bilməzsiniz. Onun sahibi, onu haqqını müdafiə eləyən hələ sağdır. Bunun olduqca böyük əhəmiyyəti vardı. Amma Azərbaycanda burada necə idi vəziyyət? Burada isə bizim liderimiz yox idi. Bax, burada mən xüsusi tənqid eləmək istəyirəm. Bir faktı da qabardıb demək istəyirəm. Bizim Mərkəzi Komitənin binasında orada oturanlar hakimiyyət davasına girişmişdilər. Yəni, xalqın qanı tökülürdü. Bunlar isə qan üzərində kim hakimiyyətə gələcək? Bir qrup Moskvanın referendum keçirmək işini müdafiə elədi. Naxçıvanda Heydər Əliyev referendumu keçirməsinin qarşısını aldı. Və burada bax, bir əgər bizim o zamanki Mərkəzi Komitənin binasında oturan rəhbərlər əzəmətli xalq hərəkəti başlayanda meydana düşüb xalqla birləşsəydilər, biz o qırğının, bu cür faciəli qırğından yaxa qurtara biləcəkdik. Fakt nədən ibarətdir? Fakt ondan ibarət ki, Qarbaşov Qarabağı ermənilərə verməkdən ötürü iki dostundan, yaxın dostundan istifadə elədi. Vəzirov bura göndərdi, Artunyanı da göndərdi İrəvana. Artunyan nə elədi? İrəvana çatan kimi elan elədi, düşdü Miyasum hərəkəti ilə birləşdi. Yəni, Qarabağın Ermənistana verilməsi hərəkatı ilə o komitələrlə birləşdi və 18-ci bayrağını qaldırdı. Bura göndərilən Vəzirov neynədi? Vəzirov isə ermənilərin geri qaytarılması üçün gündə bir erməni ailəsi qaytarılırdı, xalqı təbrik edirdi ki, gözünüz aydın, daha bir erməni ailəsi qaytarıldı. Və beləliklə, ciddi qüsurlara, yəni lider məsələsi burada ən vacib məsələ idi. Bu, Moskvaya xidmət etdi. Mən xüsusi qeyd eləmək istəyirəm, mən o hadisələrin içindəyəm bir fakültə dekanı olaraq.
fikirler vardı. El sahibi Orucov, tez tez ben iştirak edeyim Qarabağ'a, tez seferlerimiz olurdu. İdeya vardı. Adamlar da çalışırdı istiqamətləndirək. O yandan qovulan bizim yurdundan didərgin salınan Ermənistan deyilən yerdən gələn Azərbaycanlıları Qarabağ'a biz yerləşdirməyə çalışdıq. Amma burada bizim ad verdilər ki, bunlar qanlı qırğın törətmək istəyirdilər. Ziya Bünyatov buna çalışdı. Və beləliklə hamımızın üstünə ad qoydular və əgər o Azərbaycanlılar Qarabağ'a yerləşdirilmə siyasəti baş tutsaydı, oradan bizim didərginlərimiz, o vətən torpağı İrəvan ellərində bizim əlimizdə qalacaqdı. Yəni, bu cür siyasət yerildi və buna görə də ən faciəlisi də ondan ibarət edir ki, həm Mərkəzi Komitə hakimiyyət uğrunda mübarizə getdi, cəbhədə döyüşlər gedir, erməni quldurları irəliyir. Bunlar isə olan qalan silahımızla burada hakimiyyətə gəlməkdən ötürü çalışırlar. Yəni, bax, bu tarixin ibrət dərsidir. Biz bunu ciddi araşdırmalıyıq. Gələcək nəsillərə bu ibrət dərsi yadigar olaraq qalsın ki, xalq çətinə düşəndə lider olmalıdır və liderin arxası ilə xalq getməlidir. Yaqub müəllim, təşəkkür edirik belə maraqlı tarixi faktları bölüşdüyünüz üçün və biz növbəti verilişimizdə yenə də ənənəmizə uyğun olaraq Azərbaycan tarixini xronoloji ardıcıllıqla izləyəcəyik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.